Deyirəm, görübsüz da. Biz ziddə arvadlarla oxuşlamağın, təzə cavanlarla oxuşlamaqlarına diqqət eləyibsiz də indiyə kimi. Məsələn, biz nə xoşduruq. Ya əbəlfəz, başım tökülür, ya 12 imam, ölürəm. Ey Allah, ölürəm. 14 məsum, 12 imam, 124 min peyğəmbərə çağırdıq, döydük bura. Eyvay! Vaveyla dədə! Vaveyla nənə, ölürəm. Yaxşı, indi sərpərəst gəldi başın üstə. Nəndi gənə? Nəndi, nə mən olub? Gənə zırıllısan. Zırhazırın səsi gəlir. Gəlmir, hə, deyə, yəni, gedək deyək də ölübsən qalısan. Və dünən də nə xoş idim bu zaman axı. Baba elə də bir günlük olmaz, nə xoşluq bir həftə çəkir də, bə, mənə bir gündə adam durar ayağa. Demir ha, nə xoşluq bir həftə olar, 2 həftə olar, muzmin olar. Ha, dünən də bu zaman nə xoş idin axı, havar elirdin. Bugün də bu zaman elə sən dədən evindən nə xoşluğu gəltdin bizim evə. Demir də, dədə evində alma kimin idi. Yüzü qıpqırmızı yanırdı çıraq kimin. O qədər gəldi sənin yetimlərin buzlu sularda yudu, yoxsulluq çəkdi, nəfsizlik çəkdi. Gecə yarısı saat 2-də durardıq, nəft üstündə dav elərdik. Mən deyərdim, sən doldur, o deyərdi, sən doldur. Axır yenə düşərdi mənim boynuma. Gedərdim, mən yazıq da 20 litri gətirərdim, qoyardım qapının dalına. Bir dənə də balaca 10 litr. Dəqiqədə ondan tökərdim ona, ondan tökərdim ona, gətirərdim, ərzi buxarımız vardı, tökərdim içinə. Bu bizim sərgüzəştli cavanlığımız, xoşluğumuz. Hə, elə köhnə ölüsən. Bir dənə də köhnə ölüm oyası qoydu, getdi. İndi Sanaz xanım nə xoşdur. Ay baba, ay maman, aman hardasan cə, mama. Mama, ərin çağırır, Nasir, çox halım xarabdır, ölürəm. Nasir gəldi başının üstünə. Canım Sanaz, haranı ağrır? Sanaz deyir, eyvay, hər yerim ağrır. Başım, məxsusən başım tökülür. Yaxşı hələ. Nasir gəldi, başını uçələdi. Qıçını uçələdi. Əzizim, aşkım, dur, qodanı alım, dur. Dur, elə bil təbim var, dur, gedək döhtürə, İsnəbi çağırdı. Sanaz canım bir başdan başladı aşağıdan, corabını giydirdi, şalvarını giydirdi. Rahatı şalvarın üstündən bir dənə şalvar giydirdi, montorun giydirdi. Rusəri də dedi, mühimdir, başın açıq olsun. Durdular, giyindilər. Sanazcan da bir mat, qırmızı matı soxdu dodaqlarına. Tələsik, tələsik, Gərəmidada da xətti çeşmi də vurdu gözünə, başladı yola. Biz də elə qalmışıq burada yerdə, sərpərəst gəlir, qapıdan qapını açır, sıçır gedir, qapını açır, öküz kimi bağırır gedir, çağırır gedir. Vaxtı yoxdur ki, ya da siqarı çəkir, püflür içəriyə. Olsun, toxtasan, bir 5-10 dəqiqədə bir istirahat elə toxtasan. Başıyam, daş düşsün, daş Nasirin qadası düşsün o gilələriyə.